Türkiyə FETÖ-nü terror təşkilatı kimi tanıyıb. Bunun lideri Fethullah Gül də Amerika Birleşmiş Ştatlarının Pensilvaniya ştatında uzun müddətdir ki yaşayıb. Ve Türkiyə dövlətinin bütün ciddi cəhdlərinə baxmayaraq o Türkiyəyə təhvil verilməyib. O təhdid və təhlükə mənbəyi olaraq qalmaqdadır. Ve bir çox hallarda onlar deməli, təhsil, tədris adı altında fəaliyyət göstəriblər. Ve Türkiye'nin Daxili İşlər Nazirliyinin elinde olan təksib edilməz faktlar, argumentlar o nəticəyə gəlməyə əsas verib ki, Azərbaycanda da olan tör-töküntüləri hələ də mövzuluğunu qoruyub saxlayırlar. Müxtəlif o qılaflanmış şəkildə də olsa bunu həyata keçirirlər. Ve 5 nəfər, bəli, bizim Daxili İşlər Nazirliyinin, Türkiye'nin Daxili İşlər Nazirliyinin birgə əməkdaşlığı, onlayınla informasiya mübadiləsi nəticəsində bizim Daxili İşlər Nazirliyimizdə çox uğurlu bir FETÖ əməliyyatı həyata keçirib. Məlumat da yaydılar. Bəli, da 5 nəfər həbs edilib, onlardan biri Qubad İbadoğludur. Qubad İbadoğlu, Napolyon bir məşhur ifadəsi var, deyir kimin nədən çox danışırsa ondan daha çox problemi var və bəlkə də haqdan, ədalətdən, düzgünlükdən, demokratiyadan, insan haqlarından qüdrət bu Qubad İbadoğlu qədər danışan ikinci adam tapma bəlkə də çətindir. Amma məlum olur ki, o təsadüfən Pensilvaniyaya tez-tez getmirmiş və Pensilvaniya səfərləri zamanı Gülənlə onun çox sayı görüşlərini keçirdiyi bəlli olur və elə saxlanılan şəxslər də Qubad İbadoğlunun onlarla birgə əməkdaşlıq etdiyinə dair faktlar ortaya qoyur və onun ofisində də yoxlama aparılır, müvafiq sənədlər götürülür. Səhv eləməmsə 40 min, mətbuatda oxudum ki, 40 min saxta dollardır. Saxta dollardır. Belə bir ifadə eşitdim mən. Bəli, belə məlumat. Daxili İşlər Nazirliyi də saxlanmasından bağlı məlumat yaydı və təsdiqlədi bunu. İndi bunlar hamısı araşdırılır. İndi bu günlərdə artıq məhkəmə qarşısına çıxarılır. Bəli, yəni dəqiqləşdirilmiş məlumatlardır və hesab edirəm ki, proseslərin gedişatı yeni-yeni faktlar üzə çıxaracaqdır. Biz yeni-yeni məlumatlarla tanış olacağıq. Və proses getməkdədir və biz güman edirik ki, hər kəs öz layiqli cəzasını alacaq. Azərbaycanda heç bir nə FETÖ-çü, nə də qeyri-FETÖ-çülərin fəaliyyəti ümumi şəraitdən söhbət gedə bilməz. Azərbaycan güclü dövlətdir, onun güclü hüquq mühafizə orqanları var. Bizim Daxili İşlər Nazirliyimiz, bizim Dövlət Təhlükəsizlik Xidmətimiz öz missiyasını şərəflə icra edir və heç kim də Azərbaycanda eksperimentlər keçirmək xəyalına düşməsin.